Kanalımıza müraciət edən Nəsimi rayon Süleyman Rəhimov küçəsi 10 mərtəbəli binanın sonuncu mərtəbəsində yaşayan vətəndaşlar bildirirlər ki, binanın digər bir neçə sakininin su çənlərindən sızan su onların evlərinə zərər verir, tavanını zədələyir, elektrik naqillərində problemlər yaranması səbəbilə hətta işıqsızda qalırlar. Müsahiblərimizin sözlərinə görə bununla bağlı həmin vətəndaşlara narazılıqlarını bildiriblər, lakin faydasız olub. Ceyla Köçərli adlı sakin deyir ki, bu məsələ ilə bağlı aidiyyatı qurumlara müraciətlər ünvanlasa da nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. С тех пор, как мы вселились сюда, наши новые соседи, мы считали, что мы с ними будем дружить по-доброму. Ну, а в каком году вы вселились? В 94-м или 95-м. Я в самом начале. Наши добрые соседи поставили на чердаке баки. Но баки набирали неаккуратно, вода лилась нам наверх и неоднократно нас топили. Вот уже когда пришел край терпению нашему. Тот бак, который особенно нас донимал, в 2013 году муж срезал его. Это бак. Он очень ильде, уже не чедефелерно улан, омаровым. Да. Омаровым бакы. Бизи уже деле ихмышты, ки юлдашым гетти, кести улан трубаларны, ки улар истрады элемесне. Бак срезали. Они... Электричество, да, у вас, по-моему? Да, мы сидели зимой, как раз зимой плохо сохнет. Мы целую зиму сидели без света. Вот вся та сторона у нас была без света. Потому что петун и шиглар задалямишты, да, сюда. Они бак теперь свой переставили к соседям, к вам переставили. И теперь регулярно топят вас. Что особенно поражает, никогда не придут не извиняться и не помогут. А ведь воды много, ее убирать надо. Бак и гойблар, мэм гасман это эвне, он уданышир. И он мэсэля буду ки, о дэфэ, нэгэдэ бизим стимизде су гэлэрди, onların bakımından. Bir dəfə demədilər ki, bağışlayın, xəcələ çəkirik. Mənim qızım yazmışdı, bu, onlar yazmadılar, ona görə ki, şeydir, o bakı hələ bir də biz tərəfə də qoydular, o amarımın bakı. Ən çox sizə belə zərbə vuran amarımın bakıdır. Onlar bizi tərəfə qoydular, indi bizi tərəfdə də 5-6 dəfə, o birisilər də axıdır. İndi no, bunlar lap belə daha uşa demək olar ki, heç, nə bilim, heç hələ bil ki, hələ olmalıdır da. Муж решил срезать этот бак, тогда мы сохранили эти фотографии, сохранили этот ролик на тот случай, если они вдруг будут в недоумении или возмущаться, чтобы показать им всю ту радость, которую мы испытали. Ага, deyir, biz o съемкалар хамсын сахламыш 13-ci ilden, ki necə olmuşdu, ona görə ki, sonra bir də nəsə olsa, keçməsə göstərək. Amma indi o baklar bizim üstümüzdədir. İndi biz o zərəli çəkirik, bizim otaq. Bir şey var ki, Maria xanım gəlib bizə kömək eləyir hər dəfə ki, onların tərəfinə gedməsin. Bu bizim zədələnir də. Bunlar da öz şotuna eləmişdi, bütün remontu eləyiblər indi. Amma buradan, тот раз отсюда, да, все текло у вас? Да, потому что бак стоял над нашей кухней и потекло по стене, и пострадали не только мы. Пострадали, по-моему, даже шестой этаж, нижний. Нижние этажи тоже пострадали. И мне пришли, сказали снизу, потому что люди стояли во дворе и увидели, как по стене водопад льется. Deməli, oradan çöldən görünürdü ki, sular necə yuxarıdan gəlir, bunların evinə gəlmişdi. Sipayışı sluşu. И слушаю, течет, не течет, капает, не капает. Потому что у меня там комната по соседству, спальня по соседству с детской, у Ильшаны ханум. И, собственно, вода везде найдет лазейку, она может и к моей комнате подобраться. Но мне страшно, я одна. И соседи дома тоже нет, они в отъезде. И когда я ночью на чердак одна поднимусь, мне точно никто помогать не будет.
Onu mən necə yığışdıracağım, necə olacaq? Mənə bu dərd aparıb bir indidən. Mən Süleyman Rəhimov küçəsində 138, 10 mərtəbəli binada yaşayıram. 10-cu mərtəbədə. Biz bu mənzilə 14 il bundan əvvəl köçmüşük, remont eləmişik. Hər şey təmiz idi, hər şey qəşəng idi. 1-2 il ondan sonra elə bil ki, bu binada su vaxtlarla gəlir və bizim üstümüzdə elə bil ki, bir mərtəbə var. Bizim və damın arasında elə bil ki, bir mərtəbə var və elə bil ki, bizim damımızda, bizim patalokumuz patalokumuz üstündə bak qoyurlar. Bu baklar təəssüflər olsun bizim qonşularımıza məhsusdur. 6 bak 3 otağın üstündə və siz görə bilərsiniz burada qonaq otağıdır. Heç qonaq da çağıra bilmirik, heç özümüz də baxa bilmirik yuxarı, çünki bərbad günə qoyublar mənzili. Müraciət elədik ki, zəhmət olmasa baklarınızı götürün, mümkün deyil, həmişə sızılır, axır, bizdə remontumuz necə günə salınır və mümkün deyildi. Dirdilər, biz neyiniyək, su gəlmir, biz də bakımızı hara qoyaq. Bizdə burada blokda elə bil ki, yer var, o koridor kimi. Hamı kim istəyir, ora bakları qoyur. Amma bu 6 nəfər, biz bilmirik, onlarla hansı dilində danışaq, Azərbaycan dilində, Rus dilində, İngilis dilində, bakım Çin dilində danışaq ki, onlar başa düşsünürlər ki, bu mümkün deyil adamın üstündə baklar olsun, həmişə belə yağış vəziyyətdə sən yaşayasan da. Biz elə bil ki, yanvarda yanvarda uşaqlar yatmışdılar. Səhər-səhər uşaq tətil vaxtı idi. Uşaq yatmışdı. Səhər-səhər qaçır, mama, mama, su axır. Elə bil ki, yağışdır. Evdə yatırsan sən, sənin mənzilindir, sən almışsan bu evini, pulla qazandın və belə işlər olar. Mən bilmirəm, bu adamların elə bil ki, bilmirəm, vicdanı yoxdur. Baxıb, gəlib, deyib, mən hər şey baxıblar, deyib, biz neyiniyək? Heç bir dənə də deməyiblər ki, bağışlayın, bu adam kimi, da, necə deyim, üzr istəsinlər, desinlər ki, bağışlayın, vallaha bilmədik, bağışlayın, biz eləyərik, nə lazımdır, bakları köçürdərik, bu tərəfə bakları eləyərik, o tərəfə, nə bilim, heç bir sözü də demədilər. Bundan da sonra heç demədilər ki, bəlkəm köməkli eləyək, bəlkəm remont nəsə lazım olsa. Damda da, yanvarda belə su elə bil ki, 10 santı var idi də bizim üstümüzdə. Biz özümüz götürürdük, onları yığışdırırdıq. Onlar gəldilər, baxırlar. Heç kimi də elə bil ki, çağırmayıblar köməkli eləmək. Özləri də heç nə, dəcə bir dənə də barmağı ora-bura tərpənməyiblər ki, bəlkəm köməkli, heç vicdanları yoxdur. Bilmirəm, sözüm yoxdur bu adamlara, bilmirəm. Hər dəfə gedmişik JK-a, dedilər, oy, vay, biz baxarıq, gələrək, JK-ın işçisi də gəlib, baxıb, hər şey, aktlarımız da var, hər şey yazı hüquqi yazılıb, amma onlar müraciət edib qonşalarımıza zəng vurublar, deyiblər ki, bəlkəm siz köçürdərsiz baklarınızı o birisi tərəfə, bilmirəm, blokun üstü olsun, amma mənzilin üstü olmasın.
Hə, onlar da belə heç nə eləməyiblər. Biz yox, biz neçə dəfə qonşularımıza müraciət elədik ki, zəhmət olmasa köçürün. Sonra yazılı vəziyyətdə A4 formatda liftə yazdıq, astıq bu müraciəti. Çünki onlar qulaq asmırlar, eşitmirlər elə bil ki. Yazdıq, astıq liftə, çünki liftlə adamlar gedir, gəlir. Hə, onlar hər dəfə, 100 dəfə asmışıq, 100 dəfə elə bil ki, cırıblar, götürüblər bu müraciəti. Biz də neçə dəfə müraciət eləyək. 14 il burada yaşayırıq. Elə bil ki, 10 il bizi elə bil ki, 5 bak su damır. Su damır yox, elə bil ki, yağış vəziyyətdə su daşır. Hə, ona görə biz bu dəfə məhkəməyə müraciət elədik ki, bəlkə onlar bizə köməkli eləsinlər bu vəziyyəti, bu problemi həllinə alsınlar. Çünki biz müraciət elədik Baksovetə, mən özüm yazdım e-mail. Dedilər ki, yox, bunu biz baxmırıq. Sonra biz müraciət elədik MÇS-ə. Onlar dedilər, hə, baxarıq, o bizim işimiz deyil, Baksovet baxır. Biraz oradan bura, buradan ora. Hə, biraz elə bil ki, bilmirəm, işimiz düzəlmir. Məsələ ilə bağlı Nəsimi rayonu 45 saylı mənzil kommunal istismar sahəsinin mühəndisi Famil Abbasovla əlaqə saxladıq. Biz xəbərdarlıq göndərdik onlara, təmin olunubdur, təmir elədilər, dayanıb artıq, orada heç bir problem yoxdur. Biz deyəndən sonra təmir olunmuşdur, ola bilər, yenə də nasazda baş verib, yenə rəhmi təkrar edəndir.